Bu il Şuşa ikinci dəfə yerli və xarici qonaqları qəbul etdi. Beləliklə, mədəniyyət paytaxtımız növbəti Xarı Bülbül Musiqi Festivalının ev sahibi oldu. Sayca 5-ci olan festivala xarici ölkələrdən müxtəlif folklor üslubunda çıxış edən musiqiçilər, rəqs kollektivləri də qoşuldu. Şuşa Festivalı yerli musiqiçilər üçün də əsl sınaq meydançasına çevrildi. Azərbaycan milli musiqisi burada müxtəlif improvizələr də səsləndirildi. Bu iki festivalda 9 ölkədən müxtəlif folklor etnogruplarının nümayəndələri də iştirak etdilər. Şuşa ilinin ilk böyük tədbiri Xarı Bülbül Beynəlxalq Folklor Festivalı unudulmaz çıxışlarla yekunlaşdı. Birinci Beynəlxalq Piano Festivalı paytaxtın yadda qalan mədəni hadisələrindən biri oldu. Zəngin proqramlı, rəngarəng repertuarlı festivalın icraçı direktoru, ideya müəllifi, əməkdar artist Şahin Növrəsli idi. Festivalda Argentina, Belçika, Estoniya, Fransa, Türkiyə, Qırğızistan kimi ölkələrdən olan musiqiçilər ondan çox konsert proqramı ilə çıxış etdilər. Özündə geniş coğrafi spektri ehtiva edən festivalda Türk sənət musiqisindən elektron musiqiyə kimi müxtəlif janrlar ifa olundu. Otuz ildir ki, pərəstişkarların xatirəsini əziz tutduğu, nə vaxtsa yenidən onları canlı dinləyəcəklərinə inandığı əfsanəvi karvan qrupu. Uzun həsrətə Heydər Əliyev sarayında 2 günlük yubiley konserti ilə son qoyuldu. İllər keçməsinə baxmayaraq, karvan qrupunun mahnıları konsertdəki müxtəlif yaş qrupundan olan hər kəsin dilində əzbərdən səsləndi. Səhnədə İlqar Xəyalla yanaşı, müğənni Eldar Qasımov və Emiliya Yaqubova da çıxış etdilər. İfalar, video art şousu, kiçik səhnəciklər və rəqslərlə tamamlandı. 4-cü Beynəlxalq Bakı Yay Caz günləri də azad musiqini sevənlərin zövqünü oxşadı. 2 gün davam edən konsertin zəngin proqramına H3 Collective caz qrupunun və trios ilə birlikdə Amerikalı caz ifaçısı Emmett Cohen'in çıxışları da daxil idi. Paytaxtın cazmen qonaqlarından biri də saksofoncu Patrick Bartley oldu. Yay caz günlərində Diana Hacıyeva, İlhan Ərşahinlə yanaşı, türkəli musiqiçilər də caz sevərlərə yadda qalan musiqili anlar yaşatdılar. Gəlsin, 40 illik tarixi olan Vaqif Poeziya günləri Şuşa işğaldan azad edildikdən sonra ikinci dəfə Azərbaycanın mədəniyyət paytaxtında təşkil olundu. 2 günlük tədbir zəngin proqramı ilə tarixə yazıldı. Molla Pənah Vaqifin Muzey Məqbərə kompleksinin qarşısında təşkil olunan əsas tədbirdə mədəniyyət və incəsənət xadimləri, gənc yazıçılar, şairlər, qazilər də iştirak etdi. Beləliklə, Qarabağ torpağında yenidən şeir, qəzər sədaları yayıldı, muğam səsləndi. Qədim Azərbaycan torpağı Şuşa növbəti dəfə unudulmaz mədəniyyət hadisəsinə ev sahibliyi etdi. Böyük tamaşaçı kütləsi olan, dünyanın müxtəlif ölkələrindən maraqla izlənilən muğam televiziya müsabiqəsinin 8-ci dəfə təşkil olunması xüsusi rəğbətlə qarşılandı. Yeni səhnə tərtibatı və iştirakçıları ilə muğam həvəskarlarını sevindirən müsabiqə üçün bu dəfə 10 nəfər az yaşlı, 18 nəfər gənc seçildi. Həm Beynəlxalq Muğam Mərkəzində, həm Bakının müxtəlif bölgələrində, həm də Qarabağda keçirilən konsertlərdə hər həftə ən az xal toplayan iştirakçılar müsabiqəni tərk etdilər. Hər çərşənbə və cümə axşamı Azərbaycan televiziyası və Mədəniyyət kanalı vasitəsilə canlı yayımlanan müsabiqənin finalı isə avqustun 5-i və 6-sı mədəniyyət paytaxtımız Şuşada baş tutacaq. Xavər Zahirova, Mədəniyyət Xəbərləri.